Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə asan və ləzzətli, yeyən hər bir kəsin bəyənəcəyi kəsmikli şirniyyat hazırlayacağıq. Keçək hazırlanma qaydasına. Bunun üçün bizə 3 üç stəkan un lazımdır. Qarışdırma qabımıza 3 stəkan unu əlavə edirik. və üzərinə bir paket vanil, 150 qram şəkər tozu və 180 qram otaq temperaturunda olan kərə yağını əlavə edib əlimizlə umaç halına gətiririk. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə, abunə olmağı, zili açmağı Vidioları sona qədər izləməyi unutmayın. Dəstəy olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Yaxşı ki varsınız. Dəstəyə görə çox sağ olun. Belə davam edirik. Bu arada ilk dəfə idi ki bu şirniyyatı hazırlayırdım. Həqiqətən də çox fərqli bir Ləzzətli, daha əvvəl etməmisinizsə, etməyinizi tövsiyə edirəm. Tam uğumatsalına gətiririk. Bu arada üzərinə bir paket qabartma tozu əlavə edirik. Mənim qabartma tozu yadından çıxdığı üçün ən sonda əlavə etdim. Siz də daha əvvəldə əlavə edə bilərsiniz. Qabartma tozunu əlavə etdikdən sonra qarışdırırıq. Yaxşıcam. Və qarışdırdıqdan sonra bir kənara qoyuruq. İndi isə içliyini hazırlayırıq. Bunun üçün bizə 400 qram kəsmik, 150 qram şəkər tozu lazımdır və 2 ədəd yumurta lazımdır. 1 paket vanil Blenderla yaxşıca əzirik, yəni püre halına gətiririk. Püre halına gətirdikdən sonra qabımızı mən yağlayıram kərə yağı ilə, yağlayıb və unlayıram ki, daha rahat çıxsın, yapışmasın deyə. Unlu qarışımımızı qabımıza əlavə edirik və qıraqlarını bu şəkildə əlimlə bərkizirəm. Dağılmasın deyə. Yəni un yağlı olduğu üçün necə forma verirsə, elə də qalır. Və içliyimizi əlavə edirik. Hər tərəfinə yaxşıca yayırıq. Bu arada qeyd edim ki, unlu qarışımımızı iki hissəyə ayırırıq. Böyük hissəsini alt hissəsinə yerləşdiririk. Az kütlənə isə üzəri üçün ayırırıq. Yəni ən çox aşağı hissəsinə gedir. Üzərinə çox da lazım deyil. Hardasa 2 stəkan kimi üzəri üçün saxlasaz kifayət edər. Vəsəliyi salırıq. 170 dərəcəli sobə əvvəlcədən qızdırılmış sobada üzərinin rəngi dönənə kimi bişirəcəyik. Artıq şirniyatımız hazırdır. Servis edə bilərsiz. Görünüşü də çox möhtəşəmdir. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşmək üzrəm.